Əslində apellyat nazir olmalıdır. Çox vacib. Geçsin idi, qaldı fırlandı, oldu qalsın. Zor söhbət. Hə, Eşad, bunu gözləyirdim deyəsən. Gözləyirdim deyəndə ki, mən onun davranışından artıq başa düşmüşdüm. Belə olacaq. Yox, sırf belə olmasını yox, amma hər halda Talıba zəmanət verməyindən tutdum ki, həm də gözünün içində baxmadım. Bəs o çaşdırmadı ki, Talıba zəmanət demək ki, şov olacaq, şovdan tutdum. Şov ancaq belə halda ola bilərdi. O ya məni çıxarmalı idi, ya Talıbı. Talıba zəmanət verdi, ona görə də mən bunu gözləyirdim. Çünki, bu mehribanı tapışırdı. Çünki həmişə gəlib ətrafımda bulanan bir insan bugün mənə gözümün içində baxmırdı nədənsə. Baxırdı, bugün baxırdı, sadəcə şov başlayandan sonra baxmırdı. Və mən bugün onları dəfələrcə birgə görmüşəm, Xatunla Vitaləni və Çapıç axırda gətirdi, buna çıxardı. Ətrafında bulanan bir çəkin, yəni Vitalənin indiyə qədər burada kərmə var, burada qalmağını sənə rolun olmuşdur. Bəli, çox böyük rolum olmuşdur. Onda belə çıxır ki, o sizə arxadan vuran zərbə kimi qiymətləndirmək olar. Bəli, bəli. Ondan başqa bir şey. Yəqin ki, gözləmək olmazdı. Mənə bunu çoxlara deyirdi, onu tanıyanlar. Amma yenə də mənim müəyyən anlarda müttəfiqim idi deyən mənə sərf edildi. Abbasqulu bəyin adı ilə kim oynadı? Abbasqulu bəy gərək bu işə qol qoymazdı, amma... Qoydur. Hətələn, Komsomol hətələn, pətələn danışır. Abbasqulu bəy də ki, gördünüz də. Nəysə, əlaş oydu, mən çox... necə istədiyim... Şahin. Mən çox şad oldum ki, burada iştirak elədim, yenidən iştirak elədim, 12 ili keçəndən sonra. Və inanıram ki, 12 ili keçəndən sonra yeni iştirak edəcəm. İndi kimi dəstəksin? Məsələn, İndi Talıba dəstəyəm, Talıba. Prognozun kimi? Yalnız Talıb. Talıb qalib olmalıdır. Prognozum da elə Talıbdır. Qala desə, sinava çıxsa qalacaq. Sinava çıxsa. İlkin misgərdin? Yox, ilkin misgərdin oyunu yerdim olsa da, xoşuna gəlmədi. Mən hələ bugünə kimi bir yumor ustası görməmişəm ki, Fərri maşın şovda oyun güzdür. Hamısı deyib gülə-gülə gəlib axıra çıxırlar, finala çıxırlar və çoxları da aparır. Və mən istəyirəm ki, bu dəfə Talıb Taley qalib gəlsin. Xatunla problemin olmadı ki? Xatunla problemim oldu indi. Qızdır, parodiyacıdır, ilk qadın parodiyacıdır. Onunla mən oğlan olsaydı... Müsaadə, sən normal Müsaadə Ərizadə ilə normal. Təşəkkür edirəm. Çox sağ olun, nəsə.